Mən indiki mərhələdə İsrail tərəfindən hər hansı hücum gözləmirəm. Hücum ola bilər yalnız o halda ki, İran özü müharibəyə daxil ola. Amma belə bir situasiya hələ ki görmürəm açığı. Və mən hesab edirəm ki, bunu nə İsrail istəyir, hal-hazırda bu ABŞ-ın yaxud Qərb blokun da maraqlarına uyğun deyir. O cümlədən də Ərəb ölkələri, istər Misir olsun, istər Səudi Ərəbistan olsun, Yordaniya olsun, onlar da müharibə istəmirlər açığı. Hətta İran özü də özü bilavasitə müharibədə iştirak etmək istəmir. Çünki bu müharibənin qanlı bir müharibə olacağını, risklərin çox böyük olduğunu hər tərəf bilir. Dəyərli izləyicilər, Press Klubun efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağımız isə siyasətçi Azər Qasımlıdır. Azər bəy, xoş gördük sizi. Xoş gördük Şam bəy. Azər bəy, məlum olduğu kimi oktyabrın 7-sində Həmas İsrailə hücum etdi. Bu bölgədə çox ciddi gərgin durum yaradıb. O müddətdən bəri İsrail-Fələstin arasında müharibə gedir. Dünyanın diqqəti hazırda bu müharibəyə yönəlib. Bu müharibəni necə dəyərləndirirsiniz? İsrail bu qoşunlarının hazırlıq əmrini verib. Yəni bu yeni deyil. Yəni bundan əvvəlki illərdə də tarixdə ərəblərlə İsrail dövləti arasında konfliktlər olub. Və bu konfliktin də əsas elə mənzili də ondan ibarətdir ki, BMT-nin qəbul etdiyi qətnamələr və yaxud qərarlar icra olunmur. Yəni ilk qəbul olunan qərar məsələn iki dövlətin yaranması ilə bağlı idi. Və bu qərarı da ərəb ölkələri tanımadı. Sonra da İsrail Fələstin torpaqlarını işğal etdi. Və bununla da bağlı BMT-nin bir neçə qətnaməsi olub, amma bu səfər isə İsrail bu qətnaməni tanımayıbdır. Yəni bu konflikt ilk növbədə onu göstəricidir ki, beynəlxalq sistemdə ciddi problemlər var. Elə hal-hazırda paralel gedən Ukrayna ilə Rusiya arasında müharibə də eynisini göstərir. O cümlədən də Rusiyanın deməli Krımı işğal etməsi də eyni situasiyanı, eyni mənzərənin göstəricisidir. Yəni sözüm ondadır ki, bu müharibə bir daha onu göstərdi ki, beynəlxalq hüquq işləmir, beynəlxalq sistemdə ciddi problemlər var və İkinci Dünya Müharibəsindən sonra yaranan sistem dəyişməlidir. Bu sistem dəyişməyənə qədər bu cür müharibələr olacaq. Və bu müharibələri başlayan, bunun arxasında duranlar da cəzalandırılmayacaq. Bu deməkdir ki, belə bir durum yeni müharibələrə yol açır. Azər bəy, İsrail mətbuatının yaydığı məlumata görə İsrail Həması ləğv etmək hədəfini qoyub. Siz necə düşünürsünüz? İsrail Həması ləğv edə biləcəkmi? Bu müharibədə Amerikanın mövqeyini necə dəyərləndirirsiniz ümumiyyətlə? Ləğv etmək deyəndə söhbət məhv etməkdən daha çox gedir məncə. Yəni İsrailin məqsədi Qəzza bölgəsinə girmək və Həmasın oradakı nəinki liderlərini, həmçinin də bütün o infrastrukturunu tamamilə sıradan çıxartmaq, tamamilə yox etmək və sonra da bu prosesi tam öz nəzarəti altına almaq. Yəni, əslində bu mümkündür. Mən bunu mümkünsüz hesab etmirəm. Yəni, qaradan bir hücum olacaqsa, bir müharibə bu şəkildə davam edəcəksə, yəni bu mümkündür sözsüz ki. Amma burada əsas məsələ nədir? Burada əsas məsələ odur ki, Qəzza bölgəsində yaşayan əhali. Yəni, bu əhali... Məsələn, Misirə və yaxud hansısa başqa bir bölgələrə köçürüləcəkmi? Yəni, onlara hansı bir ziyan dəyəcək? İndi hal-hazırda, məsələn, İsrail Qəzza bölgəsini bombalayır və bu bombalama nəticəsində də orada heç bir günahı olmayan insanlar dünyasını dəyişir. Bax, bu bir tərəfdən həm Həması edə bilərlər, digər tərəfdən də Qəzza bölgəsində böyük bir göçə yol aça bilərlər. Bu da daha böyük problemlərə, humanitar problemlərə gətirib çıxardar və sözsüz ki, bunun nəticəsində də həmçinin digər ərəb ölkələrin də ola bilsin ki, müharibə təhrik etmiş olar.
Amerikanın mövqeyini dəyərləndirməniz istərdi Yazər bəy. Bu prosesdə Amerika hansı rol oynayır? Ümumiyyətlə burada onun istəyi nədir? Nələr əldə edə bilər? Amerika mövqeyi ənənəvidir. Yəni bir dəyişiklik yoxdur o mövqeyində. Bu bölgədə ABŞ hər zaman olduğu kimi İsrailə dəstək verir. Və indi də məsələnin məğzi elə ondan ibarətdir ki, Həmasa dəstək verən tərəflər, yəni bir tərəfdən İran, digər tərəfdən Rusiya, yəni indi ehtimal da var ki, Rusiya da müəyyən mənada bunun arxasında durur. Hətta belə bir ehtimal var ki, dolayısıyla məsələn İran və Rusiyanın da arxasında Çin durur. Yəni belə fikirlər də səslənir. Yəni hər bir halda bu Çin mi olsun, İran mı olsun, Rusiya mı olsun, bunlar üçü də ABŞ-ın rəqibləridir, yaxud düşmənləridir. Və təbii ki, belə olan təqdirdə o ənənəvi siyasətini sözsüz ki, ABŞ davam etdirəcək, yəni İsrailə dəstək verəcək bu koalisiyaya qarşı olaraq. Bu bir tərəfdən, digər tərəfdən də İsrail həmin bölgədə tək qalıbdır. Yəni təbii ki, qərb dünyası ABŞ ona dəstək verməsə, İsrail o həmin o bölgədə qalması çətin olacaq, yaxud mümkünsüz olacaq. Yəni bunları da nəzərə alaraq ABŞ İsrailə hər zaman dəstək verdiyi kimi bu dəstəyini də bu səfərdə davam etdirəcək. Bölgədə bu məsələdə İranın daha çox adı hallanır. Bu vəziyyətdən istifadə edib İrana qarşı hücumlar ola bilərmi və yaxud ümumiyyətlə İran bu müharibəyə cəlb oluna bilərmi? Mən indiki mərhələdə İsrail tərəfindən hər hansı hücum gözləmirəm. Hücum ola bilər yalnız o halda ki, İran özü müharibəyə daxil ola. Amma belə bir situasiya hələ ki görmürəm açığı və mən hesab edirəm ki, bunu nə İsrail istəyir, hal-hazırda bu ABŞ-ın yaxud qərb blokun da maraqlarına uyğun deyir. O cümlədən də Ərəb ölkələri, istər Misir olsun, istər Səudi Ərəbistan olsun, İordaniya olsun, onlar da müharibə istəmirlər açığı. Hətta İran özü də özü bilavasitə müharibədə iştirak etmək istəmir. Çünki bu müharibənin qanlı bir müharibə olacağını, risklərin çox böyük olduğunu hər tərəf bilir. Ona görə bu müasir dönəmdə müharibələr daha çox proksilər vasitəsilə həyata keçirilir. Məsələn, İran özü müharibədə iştirak etməsə də, amma proksiləri, yəni əl altıları vasitəsilə iştirak edir. Məsələn, Hezbollahla, qismən Həmasla, yəni belə bir durum yaranıbdır. Ona görə mən düşünmürəm ki, böyük bir müharibə buradan çıxsın və dövlətlər bilavasitə özləri bu müharibədə iştirak etsin. Qeyd etdiniz ki, düşünmürsünüz buradan böyük bir müharibə çıxsın. Yəni, 3-cü dünya müharibəsi gözlənilmir fikrinizcə. Bəzi ekspertlər qeyd edirlər ki, 3-cü dünya müharibəsinə gətirib çıxara bilər bu. Ancaq Həması məhv etmədən İsrail dayanacaq mı? Bilirsiniz, məsələ nədir əslində? Dünya müharibəsi məsələsinə bizim məncə mövqeyimiz yanlışdır hal-hazırda. Biz ikinci və yaxud birinci dünya müharibələri kontekstində düşünürük. Yəni, elə ki, həmin o müharibələrdə dövlətlər özləri bilavasitə iştirak edirdilər. Bayaq mən qeyd etdim ki, İranın və digər ölkələrin bilavasitə özlərinin iştirakını mən gözləmirəm. Üçüncü müharibəyə gəlincə, bəlkə də üçüncü müharibə artıq başlayıb. Sadəcə biz onu, yenə deyirəm, ikinci dünya müharibəsi kontekstində qəbul edirik ki, dövlətlər burada iştirak etməlidir. Amma dövlətlərin iştirakı olmadan da bu müharibələr gedir. Nə qədər insan hal-hazırda ölməkdədir, nə qədər dünyanın fərqli-fərqli bölgələrində belə konfliktlər var. İndi ola bilsin ki, həmin o adını çəkdiyim ölkələr başqa bir qitələrdə, başqa bir bölgələrdə də onların yəni maraqları üst-üstə düşmədiyinə görə orada da hansısa bir konfliktlər başlasın. Yəni bu baxımdan ola bilsin ki, yeni anlamda 3-cü dünya müharibəsinə çoxdan start verilir. Bəlkə də artıq başlayıb, biz sadəcə bunu düzgün qiymətləndirə bilmirik hal-hazırda. Köhnə, bayaq dedim, kateqoriyalardan qiymətləndiririk. Amma mən yenə altın çizərək qeyd etmək istəyirəm ki, mən məhz dövlətlərin, yəni deyəlim ki, həmin bölgədə Səudi Ərəbistanın,
O cümlədən İranın, bir əldə Rusiyanın bilavasitə bu müharibədə iştirakını hal-hazırda görmürəm. Qəzza zolağının İsrailin nəzarətinə keçməsi ehtimalı varmı bu müharibə nəticəsində? İsrailin əlbəttə. Yəni onun ehtimalı yüksəkdir, amma yüksək dedikdə 50-50-yədir. Yəni 50-50-yədir. Çünki riskləri də böyükdür, riskləri də çoxdur. Riskləri nədən ibarətdir? Riskləri ondan ibarətdir ki, İsrail yəni ordusunun bir qismini itirə bilər. Yəni bu o qədər asan bir iş olmayacaq, yəni Həması tamamilə ləğv etmək. İki, risk odur ki, Hezbollah hansısa bir formada bu prosesə qoşula bilər. Artıq Livanda Hezbollah'a İsrail ordusunun zərbə endirdiyi barədə məlumat. Yox, daha əvvəl də endirirdilər. Bu yeni deyir. Elə bu müharibə başladığı gündən ona başlayıblar. Yəni bunu ara sıra həyata keçirirlər. İsrail də öz növbəsində Liban deməli ərazisini bombalayır. Bu yəni paralel olaraq bu proses getməkdədir. Amma bir də var ki, qurudan bir əməliyyat və Hezbollah da bu prosesə artıq tam olaraq qoşulsun. Amma bu Hezbollahın da işinə gəlmir. Çünki onlar da əməliyyat başlayacaq mı sizcə? Mən 50-50 yəni hesab edirəm ki, başlaya da bilər. Elə onu danışırdım ki, risklər çoxdur. Onlar da götür-qoy edirlər. Yəni bunun müsbət tərəfləri mənfi tərəfindən qat-qat çox olsaydı, bəlkə də bu qədər heç düşünməyəcəkdilər. Müəyyən dövr keçəndən sonra bu qurudan əməliyyata başlayacaqlar. Amma görürsünüz ki, başlamırlar hələ ki. Hələ ki, artıq neçə həftədir onun söhbəti gedir, amma bu əməliyyat başlanır. Çünki mənfi tərəfləri də həddindən artıq çoxdur. Bunların hamısını dəyərləndirirlər. Çox sağ olun, təşəkkür edirəm Azərbaycan. Sağ olun.